2021-ci ilin 3-4 may tarixlərində Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdiri General Polkovnik Məhər Əməliyev və Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev, Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı əlaqədə Sərhəd Diviziyasının hərbi hissə və bölmələrinə səfər ediblər. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib ki, səfər çərçivəsində ölkəmizin ərazi bütövlüyü bərpa edildikdən və işğal altında olan torpaqlarımız azad olunduqdan sonra bu ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturu strukturunun yaradılması ilə bağlı Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin tapşırıqlarının icra vəziyyəti yoxlanıla. Son müddətdə bu ərazilərdə artıq 10 yeni hərbi hissənin fəaliyyətə başlamasının böyük əhəmiyyət kəsb etməsi xüsusi qeyd olunub. Daha ətraflı oxuyacağıq təqdim etdiyi növbəti materialda.